Dünən Prezident İlham Əliyevin sərəncamı ilə Cəbrayıl rayonu icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilən Mahmud Quliyev danışıb. Açıqlama verən sabiq başçı Prezidentin onunla bağlı verdiyi qərarın düzgün olduğunu deyib. Prezident etimad göstərdi, vəzifəyə qoydu. 16 il işləmişəm, Prezidentə minnətdaram. İndi də işimdə nöqsanlar olduğu üçün Prezident vəzifədən çıxarılmağımla bağlı qərar verib. Çox düzgün qərardır. Mən özüm də çıxmaq istəyirdim. Onun bu qərarı ilə razıyam. Mahmud Quliyev işdən çıxarıldıqdan sonra Prezident administrasiyasından verilən açıqlamaya da münasibət bildirib. Nə deyirlərsə düzdür. Yəqin etimadı itirmişəm. Nəsir var. Mahmud Quliyev bundan sonra nə işlə məşğul olacaqsın? Sualına isə belə cavab verib. Mən pensioner adamam. Gedib ailə quracağam. Qeyd edək ki, Mahmud Quliyevin 63 yaşı var və ailəlidir. Xatırladaq ki, Mahmud Quliyev bir müddət əvvəl vətəndaşları təhqir etməsi və söyməsi ilə gündəmə gəlmişdi. Dünən isə Prezident İlham Əliyev Mahmud Quliyevin və Laçın rayon icra hakimiyyətinin başçısı Akif Səlimovu işdən azad olunması ilə bağlı sərəncam imzalayıb.